İran'da baş veren prosesler ciddi siyasi prosesler uzun illerdir her zaman hem de xeyirdir de xaricdən kaynaklanır. Düşünmürəm ki İran bu boyda hem şərq hem qərb cəbhələrində gərginliyin yaranmasında özü şəxsən maraqlıdır və bu gedən proseslər məhz İranın dövlət siyasətindən qaynaqlanır. Yəni belə indi Pənah bəy ətraflı şərh verdi ki, mən də razılaşıram onun şərhlərindən. Çox vaxt itirmədən qısa bir fikrimi istəyirəm bildirim ki, mən hesab edirəm ki, regionda vəziyyəti dəyişmək ilk növbədə regionun əsas açar dövlət, belə deyək, dövlət deyəndə açar ərazilərindən, coğrafiyalarından biri olan İranın da idarə etməsində əl dəyişdirmək istiqamətində çoxdandır fəaliyyət gedir. İranda bir sıra etirazlar, bir başamollar rejiminə qarşı, onun rəhbərinə qarşı etirazlar təşkil olundu, keçdi. O barədə yazıcılarda xəbəriniz var. Bu bir neçə dəfə İranı sarsıdan hadisələr baş verdi. Bunlar heç bir hakimiyyət dəyişikliyinə gətirib çıxartmadı. Bəli. Və dünyada da bir sıra mətbuat orqanlarında İran daxili gedən proseslərdə də görsənir ki, molla təbəqəsinin özü də bir istiqamətdə köklənmiş vəziyyətdə deyil. Yəni mövcud hakimiyyət 79-cu il inqilabının davamı olan hakimiyyət olsa da, yəni Rusiya, Fransa, Avropa mənşəli bir hakimiyyət olsa da, daxildə mollaların içində xeyli ingilis, amerikan təmayüllü mollalar da var. Ki İranda hakimiyyət uğrunda məhz onlar istifadə olunur dini baxımdan. Eyni zamanda İranda böyük müxalifət var. İranda silahlı müqavimət aparan müxalif təşkilatlar var ki, bunlar da daha çox İngiltərə, Amerika siyasi xəttində duran təşkilatlardır. Və İranda hakimiyyətin dəyişməsi uzun illərdir mümkün olmur. Mümkün olmur, böyük ehtimalla bütün regionu qarışdırmaq, İranı həqiqi mənada bir müharibiyə yenidən cəlb eləmək özə bir neçə istiqamətlərdə nəticədə hakimiyyət dəyişikliyinə, əl dəyişikliyinə gətirib çıxardıb, bu müstəmləkənin bir ağadan başqa bir ağanın əlinə keçirmək uğrunda savaş gedir. Hələ ki, bu uzun, bu son 20 ildə, 15 ildə bu mümkün olmur, radikal adımlara cəlb olunur. Və heç də istisna eləmirəm ki, Pakistana olan bu ballistik raketlərlə zərbə, o cümlədən elə Həmas, yəni qərb istiqamətində olan fəaliyyət, həm də daxili müxalifətin də iştirakınla həyata keçirilir, böyük ehtimalla. Yəni, daxili müxalifət, hakimiyyət burada artıq bir böyük bir qarşıdurma da görsənir. Bir şey də nəzərə alaq ki, İran dünyada bəlkə yeganə ölkədir ki, iki ordusu var. Bəli, milli ordusu bir dövlət ordusudur, bir molla ordusudur. Bəli, bir molla ordusudur. Və bu, o ali dini rəhbər dedikləri şəxsə tabi olan ordu bir qvardiya deyil, bir xüsusi təyinatlı dəstə deyil, paralel, geniş miqyaslı, dövlətin ordusundan daha yaxşı təhsiz olunmuş, daha üstün təlim və səlahiyyət sahələrinə sahələrini əldə etmiş İranın gizli neft satışını, narko biznesini və narko trafikini nəzarətdə saxlayan bir ordudur. Ki, dövlətin də özünün birbaşa dövlət ordusu, Artəş adlanan bir ordu, yəni varsa Artəşli ordu deməkdir. Belə bir ordu da var. Mollaların içində də müxalifətdə olan mollalar, mühacirətdə olan mollalar, ki, mollalar da elə belə mollalar deyil, xeyli hissəsinin ətrafında deyək ki, təqlidçiləri var, tərəfdarları var. Biraz orada milli faktorlarda rol oynayır. Və Pənah bəy doğru düzgün qeyd elədi ki, İrandakı sülalələrinin hamısının məhvi şərqdən gəlir. Əsasən Əfqanistandan olub. Əfqanistanda da Amerikanın Talibana Əfqanistana təhvil verib gedəndə orada 300 milyard dəyərində, indi rəsmi məlumata görə 300 milyard dəyərində silah Taliban əlinə keçmişdi. O zaman biz burada demişdik ki, əslində bu silahın təyinatı məhz İrana qarşı İran olacaq. İran olacaq. İndi ara sıra da o cəbhələrdə müəyyən hadisələr baş verir. İndi bu Bəluc məsələsi
gündeme geləcəksə ki, Afganistan, Pakistan ərazisi vurulur. Yeri gəlmişsən, tamaşaçılar bilsin, Bəlucistan çox böyük bir ölkədir. Bəlucistanın bir hissəsi İranda, bir hissəsi Pakistanda, bir hissəsi də Afganistanda yerləşir. Yəni, üç dövlət arasında bu birləşib, bölünüb daha doğrusu. Və hər dövlətin Bəlucistan problemində öz təhlükəsi və öz marağı var. Mən şəxsən gözləyirəm ki, bu məsələdə əgər İran hakimiyyəti təcili tədbirlər görüb prosesi dayandırmasa, yaxın müddətdə Əfqanistan və Pakistan tərəfdən də İran ərazisinə müdaxilələr başlayacaq. Və bu İranda daxili gərginliyi artıracaq. Yer gəlmişkən Bəlucilər Sistan Bəlucistandır da, o Seyistan da adlanır. Bəlucilər sünnüdürlər həm də. Yəni orada bir məzhəb məsələsi də var. Bəlucistan ərazisi İran ali dini rəhbərini öz dini rəhbəri saymır. Hətta ayətullahların biri deyəsən orada öldürdülər. Orada çox qətillər baş verib. Ümumiyyətlə orada o dağlarda daim o partizan dəstələri var, döyüşlər var. Bu proses genişlənəcək, genişlənmək ehtimalı var, əgər qarşısı alınmasa. Hədəf, əlbəttə hakimiyyət bunu öz xeyrinə də istifadə edib, bir xarici düşmən obrazı yaradıb, milləti öz ətrafında toplanmaq kimi bir plan da ola bilər olsun təbii. Amma eyni zamanda həm də infrastrukturların dağıdılması, dövlətin iqtisadi cəhətdən zəifləməsi və Pənah bəyin qeyd elədiyi xüsusi bir faktor Rusiyanın Ukrayna cəhbəsində əsas cəhbəxanası rolunu oynayan bir dövlətin özünün müharibəyə, geniş miqyaslı müharibəyə cəlb olunmasıyla Rusiyanı həm də o cəhbəxanadan məhrum etmək planı da ola bilər. Yəni, bütün hallarda bu çox təhlükəli, çox axmaq, çox saylı ölümə və insan etkisinə gətirib çıxarda bilən bir hadisədir. Azərbaycana gəldikdə, Azərbaycan üçün bunun açıq deməli, təhlükələri var. Təhlükələri var. Birincisi, Pənah bəy bəx qeyd elədi, yaxşı da toxundu məsələyə. Pakistanla əgər İran arasında hər hansı bir konflikt olsa, Azərbaycan burada mövqe nümayiş etdirməlidir. Bu mövqe də əlbəttə ki, Pakistan xeyrin olacaq. Çünki Pakistan Azərbaycanın strateji müttəfiqidir, hərbi müttəfiqidir. Azərbaycandakı bütün hərbi proseslərdə Pakistanın rolu var, dəstəyi var. Türkiyə ilə vahid bir platformadan çıxış eləyən dövlətdir. Türkiyə faktoru var burada. Azərbaycanın İranla münasibətləri biraz da gərginləşəcək. Əgər o belə geniş miqyaslı Pakistanla qarşıdurmaya geçsələr, İran sərhədlərimiz daha sıx, daha kip bağlanacaq. O iqtisadi əlaqələr içində var, müəyyən ərzaq falan gedir, gəlir. Bunların qarşısı əlbəttə ki, alınacaqdır. Və üstəlik İranın mövcud hakimiyyəti Azərbaycanın daxilində bu separatizm hərəkatını biraz da qüvvətləndirməyə, biraz da körükləməyə çalışacaq. O cümlədən özünə tabi olan o radikal məzhəbçi qrupları fəallaşdıracaq, fəallaşdırmaq istəyəcək ən azı. Bu, Azərbaycanındakı daxili sabitliyi üçün böyük bir təhlükədir. Eyni zamanda hərbi münaqişəyə qədər aparıb çıxarda biləcək bir təhlükədir. Çünki elə bir proseslər gedir ki, burada Türkiyənin də, Pakistanın da meydanda olması Azərbaycanı bir mənalı şəkildə proseslərə qoşa bilər. Bir faktor da var ki, son vaxtlar İranla Türkiyənin də arasında müəyyən istiləşməyə, normal münasibətlərin formalaşması istiqamətində proses gedir. Bunun da qarşısı alınacaq. Amma alınmadı mı? Yəni, terror baş verdi. İki ölkə liderinin görüş ərəfəsində xatırlayırsınızsa? Yəni, bu görüşüzdə tərkibdir. İndi onu deyək ki, demək olar ki, orada, İranda, Qəbristanlıqda baş verən terrorun, deyək ki, Türkiyə bir aidiyyəti yoxdur. Amma hər halda iki ölkə liderinin görüşünə mani oldu. O ərəfədə olması, yəni baş tutmadı görüşü. Görüşə mani olması dövlətlər arasında münasibətlərin körlənməsi demək deyil. Amma Pakistanla hərbi münaqişəyə cəlb olunması dövlətlər arasında münaqişənin yaranmasına gətirib çıxarda bilər. Yəni, bu daha ciddi faktorlar. Yəni, demək istədiyim, o bir faktik olaraq hansı güc? Yəni, o proses gedir. O proses gedir, əlbəttə ki, gərginlik. İsraillə də Türkiyənin arasında çox yaxşı normal münasibətlər formalaşırdı və bu iki dövlətin arasında, deyək ki, bir yandan İran, bir yanda İsraillə Türkiyənin münasibətlərinin normallaşması, yaxşılaşması, dostluq istiqamətində getməsi Türkiyənin regionda üstün mövqəyə gəlməsi deməkdir. Bir yandan, demək bu, Ön Asiyanın, Yaxın Şərqin qərb hissəsidir, biri şərq hissəsidir və bu ərazidə aranı qarışdıran iki dövlət var, İsraillə İran.
gizli bir-birinden de hem de alakalı şekilde çok vaxt bunu edirlər, o görsənir. Sadece görsənir, o elementar bir şeydi. Türkiye her ikisinden diplomatik oyunlarla öz sərhədlərini de canıb Misak-ı Millisinə daxil olan ərazilərin de təhlükəsini təmin edə bilir. Bax, bu istiqamətdə Hamasın hadisəsi, yəni Qəzzada baş verənlər İsraillə münasibətləri körladı. Bugün Pakistan'da baş verənlər de Türkiyə ilə İranın yenə münasibətlərini körlayacaq. Yəni kənardan yenə idarə olunan prosesdir. Yenə metropoliyaların, imperialist qüvvələrin bax bu ərazidə öz müstəmləkələri uğrunda gedən bir bax bu axmaq və çirkin oyunların təzahürüdür.